Samarqandning go'zali. Men boshida dub bizari. Samarqandning go'zali. Boshida dub bizari. Soladi menga nazar, jonim berdi ozor. Soladi menga nazar, jonim berdi ozor. Pari pari pari, tegmasin nazar. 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 Mu bir bor go'zal, dilrabo zebo go'zal, soladi menga nazar, nazar nazar nazar, soladi menga nazar, nazar nazar nazar. Ne güzel, ne güzel. Hürmetli tamaşaçılarımız, sabahınız xeyir olsun. Hayat Rex grubunun Özbek ifasıyla başladık sabahımızı. Sabahınız her zaman xeyir açılsın. Evinizde ruzi bereket olsun, canınız sağlam olsun. Bugün şənbə günüdür və şənbə günü canlı canlı efirdəyik və istirahat edənlər sevə sevə bizi izləsinlər. Sabahınız xeyir olsun. Bugün ne güzel qonaqlarımız var burada. Nigar müəllimə salamlayıram. Uşaqlar salam. Hamıya salam. Salam, necəsiz? Ne güzel, kim danışa bilir? Bir gəlsin görüm, danışa bilirsən. Bir salamla bizi izləyənləri. Aha. Kim danışır, kim danışır? Sabahın xeyir. Sabahın xeyir. Aha. Salamla səni izləyənlər, bir gözəl sözlərdir. Bax, sən gör, valideynlərin, doğmalarını izləyir. Ne deyirsən, ne güzel də bəzənib, düzənib bu qızlarımız, hə? Yaxşı, hə, deyir, hə, sən. Bu qızımız çox sevdiyimdir, tanıyaq səni. Salam. Sabahınız xeyir. Sabahınız xeyir. Hə. Buradan bizi izleyen hamıya salam gönderirim. Ne güzel, salam gönder. Bizim bu kızlarımız. Sen de salam göndersen mi güzelim? Salam hamıya. Hamıya salam, sen de. Gel bura, bir salamla güzel rəqs elədiniz. Çok sevdim. Nigar müəllimə de salamlayaq, hə? Uşaqlar, buyur. Nigar müəllimə sözünüz var? Salam. Salam, sen de tanıyım kızım. Salam.
Salam, laf gözəl. Salam onsuz da hər birimiz o gözəl rəqsimizdə etdik. Sizə uğurlar arzu edirəm. Bizim bugün proqramımızda çox gözəl istedadlı insanlarımız var. Birazdan sazlı sözlü dünyamıza keçəcək əzlərimiz. Odur ki, özbək rəqsi ilə başladıq. Çox sevirəm. Özdə qızlarımıza baxıram, hamısı da özbək qızlarına oxşuyur. Ha, qızlar? Bəli, çox gözəl. Uğurlar arzu edirəm sizə, mənim gül balalarım. Birazdan digər rəqslərimiz də olacaq ki, əziz tamaşaçılarımız, sevə-sevə izləyin. Çünki bugün həyat rəqsi qrupu da buradadır və sazlı, sözlü dünyamız da olacaq. Odur ki, mən bu gözəl balalarımı yola salıram. Uşaqlar, sizdən hələ ki ayrılırıq, yəni indi ayrılmırıq. Birazdan növbəti rəqsinizi gözləyirik, elə mi? Onda siz gedin hazırlaşın, geyinin, bəzənin, düzənin. Nigar müəlliməni salamlayıram, təşəkkür edirəm. Hə, əzlərimiz burada, gözəl, sazlı, sözlü dünyamızdayıq. Hə, şənbə günüdür. Bugün də, deməli, dəyərli izləyəcəyimiz çox gözəl qonaqlarımız olacaq, musiqimiz olacaq, gözəl poeziya sövkənəcəyik. Odur ki, nə edirik? Bir yaxşı çay süfrəsi hazırlayırsınız. Bizim proqramımızı izləyin. Şənbə günü həyatda hər şey gözəldir, günümüz xoş olsun. Hə, Anar müəllim, mikrofon var sizdə. Bizim bu istedadlı balalarımızı istəyirəm tanıyaq. Gözəl qızımı, salamlayıram səni. Aha, bir adı bu de görüm. Nədir adın? Raya. Raya, nə gözəl Raya xanım, çox şirinsən. Buyur, sən də bir tanıyaq, ötürün mikrofonu. Mən adım Nüsrət. Nüsrət, sən də. Aliyev Nihat. Şərimli Ömər. Aha. Uliyev Vidadi. Məmmədli Səməd. Anar müəllim. Anar müəllim. Sabahınız xeyir olsun, mən də hər birini salamlayıram. Xuraman xanım, dəvətə görə çox sağ olun. İnşallah uğurlar arzu edirəm və tələbələr də həyat yollarında, sənət yollarında hər zaman parlaqlıq, uğurlar arzu edirəm inşallah. Bəli, biz də. Çünki bilirsiniz necədir, ümumiyyətlə, saz bizim tariximizdən gəlib bugünə qədər və xalqımıza qalan əmanətdir. Sazdır, muğamdır, yəni tariximizdir ki, hansı ki onu biz hər zaman sevə-sevə özümüz də ifa edirik, bizdən sonra gəlin nəsillər üçün də onu yadigar olaraq ötürə-ötürə belə həyatımızı davam edir. Əsas odur ki, əmanətimizi qoruyub saxlayırıq. Çox gözəl, bugün SMS-lərimiz də çoxdur, onları ara-sıra səsləndirəcəm. İncimiyin məndən, çünki bugün qonaqlarımız var və istədim bizi müşahidə edən dəyərlimizi salamlayırıq. Sabahınız xeyir olsun. Çox xoşdur, Xuraman xanım. Mikrofonu ötürək. Aha, ya sizdə mikrofon var. Cahid qardaşımızdır. Cahid qardaşımız. Çox gözəl istiratlı qardaşdır, Allah sağ olsun. Salamlayırıq sizi. Sabahınız xeyir olsun. Siz də bizi izləyənlər bir xoş sözlərinizi deyin. Sabahınız xeyir olsun, hər kəsə deyirəm. Bu gözəl verilişi izləməyə hər kəsə dəvət edirəm. Çox gözəl. Gəlin orada bir müşahidə edin. Amin inşallah. Mən də Zəlimxan xalq şairi, xalqın şairi Zəlimxan Yaqubun şeirindən bir parçanı səsləndirəcəm və sonra qonaqlarımızla gözəl musiqi eşidəcəyik. Hə, siz başlayın, mən də yavaş-yavaş bu gözəl şeiri istərdim söyləyim. Bizim dəyərli izləyicilərimiz. Hə, Zəlimxan Yaqub çox gözəl, çox gözəl bir şeiri var ki, istərdim səhər-səhər onu söyləyim. Daha sonra gözəl ifaçılarımızın səsini eşidəcəyim. Deyir ki, çiçəklər yardan doğulub. Gözəllər nazdan doğulub. Zənimxan sazdan doğulub, sarıldığım sazdır mənim, danışdığım sözdür mənim. Bəli, əzizlərimiz, bu gözəl gündə istərdim ki, sizin ifanız var, proqramınızı davam edin. Buyurun. Deyir, aldı sazı görək nə dedi, hə? Buyurun. Hə, əzlərimiz, sizə, hər birinizə bu xoş istirahət günündə yalnız və yalnız gözəl anlar, musiqilər arzu edirəm, izləyin bizi, bir yaxşı çay bizi sevə-sevə izləyin. Çünki bugün hər şey gözəl olacaq, həm musiqimiz, sazlı, sözlü dünyamız. Buyur, Anar, eşidək sizi. Thank you.
edirəm. Çox sağ olun gözəl ifanıza görə. Sizə can sağlığı arz edirəm və istədim ki, bizim bu istedadlı ballarımızı da tanıyaq. Onların ifalarını eşidək. Səhər-səhər zövq alaq. Hə. Gəl mən istədim ki, bax səhər-səhər. Buyur. Bax müəllimin haqqında fikirlərini istərdim. Necə oldu getdin anar müəllimə müraciət elədin? Var mı qohumlarınızda, doğmalarınızda saz ifaçısı? Mən daim çalırsaz. Aha. Başqa heç kim. Sən də dedin ki, gedim anar müəllim məni hazırlasın. Nə gözəl. Qardaşı da qəşəng saz ifa, düzdür. Hər kəs gəlmir, ancaq qardaş da qəşəng saz ifa. Hətta atası da qəşəng saz ifa eləməyə bacarır, maşallah. Demək ki, gendən gəlir də. Bəli, özü Gədəbəy torpağındandır. Nə gözəl. Fərqi yoxdur. Biz istedad harda olsa üzə çıxır. Əlbəttə ki. Əsas odur ki, istedad varsa. İndi biz hansı birimizi ifanızı başlayaq? Ömərdən. Ömərin gözəl ifası ilə proqramımızı davam edək gözəl ifamızla. Yandıraq mikrofonu səhər-səhər Ömər balamızı bir ifasını eşidək. Hə, Ömər, buyur. Ömür imtihandır. Ömür imtihandır, bilin a dostlar. Bəlayı istəsin, başı deyməsin. İyi bitməz insanı, vüsal ağlatsa, gözün üzə kədər yaşı deyməsin. Nadanlıq eləyib gülməyə nə var? Ömrün ağrını bilməyə nə var? Mərdin gülləsindən ölməyə nə var? Şişən ağmərdin daşı deyməsin. Ağlatsın bəhməni bir ev gözəli. Çünki daşa deyil, eşqin əzəli. Qoy məni öldürsün bir loğməli. Amanlı yarama naşı deyməsin. Amanlı yarama naşı deyməsin. Bəhmən vətən oğlu. İfan üçün Allah sənə canı sağ eləsin, uğurlarınız bol olsun. Və bizim digər ifaçımız var, istərdim ki onun da, Nihat da, hə? Nihat gəl sənin də sazda bir ifa elə görək, necə ifa eləyirsən. Anar müəllim burada baxır tələbələrinə fəxr edir ki, çox gözəl saz ifaçısıdır, buyurun. Dərdim çoxdur, dindirməyin, həzarat. Məni bir alagöz ceyran öldürür. Qılınsız, tüfəngsiz alır canımı, kimsə bilmir, pünhan, pünhan öldürür. Heç bilmirəm, nə eləmişəm, nə eylərəm, xəncər alıb, qara bağrım teylərəm. Bir canım var, yara qurban eylərəm, el desin, aşiq də qurban öldürür. Ələskərəm, bir gözələ mehmanam, ölməyincə çətin dönəm, usanam. Əzrali qanlı tutmasın anam, məni bir kirpiyi peyçan öldürür. Məni bir kirpiyi peyçan öldürür. Aşıq Ələsgər. Thank you.
Təşəkkür edirəm, Mihad Ölməhləsən lazımsan bizə, Allah can sağlığı versin. Bəli, indi isə reklamlarımızın vaxtı, zamanıdır əzizlərimiz, əziz izləyəcəyimiz proqramımız Andromed Tibb Mərkəzinin sponsorluğu ilə baxırsınız. Bugün çox insanlarımız var ki, səhhətində böyük problemlər yaşayırlar, vaxtında həkimlərimizə müraciət etmək lazımdır. Ekranda nömrələri görürsünüz və zəng vurursunuz, həkimlər sizin hansı probleminiz varsa tez bir zamanda çözüm tapa bilərlər. Ən müasir cihazlar vasitəsilə dəqiq diaqnoz, müalicə və müayinə etmək mümkündür. Odur ki, nə etmək lazımdır? Səhhətinizdə problem olanda da, olmayanda da mütləq vaxtında müraciət edək. Efir vasitəsi bütün həkimlər salamlayıram. Hər birinizə uğurlu iş günü arzu edirəm. Digər təşəkkürüm isə, evimizdə istəyirik ki, gözəl yumşaq mebel dəstləri olsun, ən müasir dizaynda yumşaq mebel dəstləri istəyirsinizsə, ekrana nömrə görürsünüz. Elə bu sabahın adından, proqramımızın adından zəng vurursunuz. İndirimlə istədiyiniz yumşaq mebel dəstləri hazırlayıb ünvanınıza çatdıracaqlar. İndi isə keçirik reklama, daha sonra buradayıq qonaqlarımızla bərabər. Diqqətiniz bizdə olsun. Ladies and gentlemen, this is Mambo number 5. So come on, let's ride to the liquor store around the corner. The boys say they want some gin and juice, but I really don't wanna be a buzz like I had last week. I must stay deep, cause talk is cheap. I like Angela, Pamela, Sandra, and Rita. And as I continue, you know they're getting sweeter. So what can I do? I really beg you, my lord. To me, flirting is just like a sport. Anything fine, it's all good, let me please sing in the trumpet. A little bit of Monica in my life, a little bit of Erica by my side, a little bit of Rita's all I need, a little bit of Tina's what I see, a little bit of Sandra in the sun, a little bit of Mary all night long, a little bit of Jessica, here I am, a little bit of you makes me your man. Mambo number 5. Jump up and down and move it all around. Shake your hand to the sound, put your hands on the ground. Take one step left and one step right. One to the front and one to the side. Clap your hands once and clap your hands twice. And if it looks like this, then you're doing it. A little bit of Monica in my life, a little bit of Erica by my side, a little bit of Rita's all I need, a little bit of Tina's what I see, a little bit of Sandra in the sun, a little bit of Mary all night long, a little bit of Jessica, here I am, a little bit of you makes me your man.
Müasir rəqs. Nigar müəllimə sizə təşəkkür edirəm. Deyirəm, hamınız öyrətdi, bir dənə məni öyrətmirdə bu müəlliməniz. Necəsən ürəyim? Siz necəsiniz? Salamla, yaxşı. Amma çox dəyişmişsən ha. Çox dəyişmişsən, yaxşı yerdə olaraq. Çox gözəl, həmişə gözəlsən, indi lap gözəl. Çox sağ olun. Mən həmişə müsabiqələrdə birinci yerin qalibi olub, sarı gəlin mahnısına ifayıq. Bəh, bəh. İnan, baxdım mən onda müsabiqədə, ürəyim belə açıldı ki, təbii ki, müəllimə Nigar müəlliməyə təşəkkür edirəm. Zəhməti çoxdur, amma sizin də o sevgi ilə o sarı geyimdəki rəqs elədiniz, qalib oldun bir elə uşaqların içində. Bu, böyük bir uğurdur. Ananı da salamlayıram, müəlliməni də salamlayıram, uğurlar. Buyur. Sağ ol, mənim adım Ağayeva Amalə, mənim 12 yaşım var. Mən 3 il rəqsə gedirəm. Mən Nigar müəllimə çox sağ oldum müəllim ki, mənim belə gözəl rəqslər öyrədir, belə gözəl rəqs bizim üçün qurub, ürəkdən çox sağ olayım. Valideynlərimə də mən çox sağ olayım ki, mənə belə gözəl rəqs aparıblar, mən belə gözəl oynayıram, yenə də çox sağ ol Nigar müəllimə. Təşəkkür edirəm. Mən də. Sözünüz varmı qızlar? Danışmaq istəyirsiniz? Hə, qısaca fikrinizi deyin, müəlliməyinizə salamlayın və sizdən ayrılaq, növbəti rəqsə baxaq. Mənim adım Aysel'dir. Aysel. 12 yaşım var, 5 ildir rəqsə gedirəm. Nigar müəlliməyə təşəkkür edirəm. Onun yanında həvəslə rəqs edirik. Nə gözəl, uğurlar. Birazdan bizim başqa rəqsimiz olacaq, hə? Sarı gəlin olacaq. Olsun, sizin də fikriniz varmı, gözəl qızlarımız? Tez-tez danışaq. Mən Mirvari Heydərim, mənim 11 yaşım var. Bir il rəqslə məşğulum. Mən istəyirəm, Nigar müəllimə sağ ol demək ki, bizə o boyda qəşəng rəqslər öyrədir. Nə gözəl, nə gözəl. Sən də tez-tez danışaq. Mən Bəxtiyarzadə Mədinə, 11 yaşım var. 2 ildir rəqsə gedirəm. Mən Nigar müəllimə təşəkkür edirəm ki, bizə gözəl rəqslər öyrətdiyin. Əsas odur ki, sizə rəqsi sevə-sevə təqdim edirsiniz. Mənim adım Məhrəmova Ayla. Ucə bir il olacaq ki, rəqsə gedirəm. 13 yaşım var. Mən Nigar müəlliməyə təşəkkür edirəm ki, bizə belə gözəl rəqslər öyrədir və onu çox sevirik. Onu sevməyən yoxdur. Nigar müəlliməni hamı sevir. Hə. Aha, bir kəlmə denən ayrılaq bu günlük. Hə, yaxşı, sağ ol. Çox sağ ol. Danışa, həyəcan, təbii ki, canlı efirdə hər şey ola bilər, amma mən bu uşaqları çox sevirəm. Nigar müəlliməni də hamımız sevirik. Sizdən ayrılaq və bizim burada saz ifaçılarımız var. Onların ifalarını eşidəcəyik. Sizi çox sevirik. Hazırlaşın, növbəti bir rəqsimizlə bugün proqramımıza rəng qatacaq. Hə, uşaqlar, necəsiz? Yaxşısınız, həyəcan yoxdur. Bax, görürsünüz, insan bəzən həyəcanlar. Canlı efirdə hər şey ola bilər. Əsas odur ki, musiqimizlə gözəl təqdim edək. Kimdir indi ifadə? Hə, Raya balamız, gəl Raya, gəl. Gəl Raya, gözəl ifamızı eşidək səhər-səhər. Raya balamızın ifası ilə proqramımızı davam edirik. Hə, Raya, gözəl Rayamız, buyur. Görüş var. Görüş var, bir ömrü versən də azdır. Görüş var, getməyə adam can çəkər. Görüş var, fərəyə sığmaz illərə. Görüş var, şadlığı bircə an çəkər. Yaşasan ən böyük arzulə çamla, sevincin gör olar dərdini sədamla. Ürəkdən verilər ən xoş salamla, əl əl sürər, qanı qan çəkər. Ayrılıq dünyada hər şeydən çətin, min bir əzabı var bir məhəbbətin. Gəlməzsən yandırar məni həsrətin, gələrsən nazımı zəlmixan çəkər. Gələrsən nazımı zəlmixan çəkər, Zəlmixan Yaqub. Thank you.
alkışlar. Raya balamıza. Raya, necə oldu getdin sən Anar müəllimin yanına? Bəlkə bir səni yaxından tanıyaq, hə? Ailəmdə saza qarşı... Gə belə, hə. Ailəndə. Ailəmdə saza qarşı sevgi var deyə, mən də gəlib Anar müəllimin yanında saz çalmağı öyrənirəm. Ay, maşallah. Mən inanıram ki, sən gələcəkdə tanınan, sevilən saz ifaçısı olasın. Elə? Çox sağ olun. Nə gözəl. Bax, elə belə sevginə də davam elə. Mən səni yaxşı aparıcı, yaxşı saz ifaçısı, yaxşı söz ifaçısı. Hə, gələ bilirsən? Aha, hə, çox gözəl, çox gözəl. Mən çox sevdim bu Raya balamızı və uğurlar arzu edirəm Raya balamıza. Necə oldu? Anar, mən bəzən olur, gəlirlər, məsələn, baxırsan ki, istedadı olmayanlar da gəlir. Amma mən baxdım, burada hamısı istedad. Çünki özüm musiqi təhsilim olduğuma görə hamısının usluğu yerindədir. Bu bala, özə şeiri də gözəl deyirlər, qəzəli də gözəl deyirlər. Hə. Bilirsiniz, ailədən gəlir bu sevgi. Bəli. Həqiqətən, bax, mən həmişə deyirəm tələbələrimizə, hamısı istirahat tələbələrdir bir-birindən, valideynləri çox əziyyət çəkir. Yəni, mən də baxıram valideynlərin çox əziyyət. Yəni, maşallah olsun, mən valideynlərini salamlayıram, alqışlayıram, çox əziyyət çəkirlər. Yəqin ki, bu gözəl buralarda o valideynlərin zəhmət istəməzlər. Bilirsiniz necə, valideyn həmişə evladın gələcəyi üçün çalışır. İndi isə Nüsrətin ifasını işləyəcəyik. Deməli, Nüsrət bayaq ifa etdi də. Yox, yox, Nihat ifa etdi. Nihat deməli, bizim gözəl saz ifası dostumuz Şöhrət müəllim də yanına gedir. Qönçə müəllimə, həm də bizim də yanımıza gəlir. Olsun, əsas Nüsrətə eşidə görək. Nüsrət də buyursun. Deyir, aldı sazı, görək nə dedi. Nüsrət, hara gedirsin? Ay, Nüsrət. Qoşacaq. Hə, hə. Buyur, səhər-səhər gözəl bir ifası ilə davam edək Nüsrətin. Buyur. Nüsrətdə görək. Aha. Çərşənbə günündə çeşmə var. Axdı mücan oxu, kesti sinəmdən. Caldı gəncələri, canıma düşdü. İşarət eylədim, dərdimi bildi. Gördü mən gözəldi, həm əhli dildi. Başını buladı, gözündən güldü. Güləndə qadası canıma düşdü. Ələskərəm, hər ilmidən halıyam. Gözəl, sən təbibsən, mən yaralıyam. Dedi nişanlıyam, mülcəm ağlıyam. Sındı qol qanadım, yanıma düşdü. Sındı qol qanadım, yanıma düşdü. Aşıq Ələskər.
Teşekkür ederim, teşekkür ederim. Müsrət çok sağ ol. Uğurlarım çok bol olsun. Həmişə belə gözəl ifaları təqdim edəsəm. Hə, əzlərimiz, bir qısa həyat hekayəsi söyləyəcəm. Təbii ki, analar həmişə fədakar olur. Bax, indi Rayanın gözəl anası Sevinç xanım yazdı ki, çox sağ olun, mənim balamı bax, bugün bu proqrama dəvət etmişsiniz. Ümumiyyətlə, hər bir ana istəyir ki, evladlarının uğurlarını görsün. Elə bu cümlədən də, o cümlədən Gümüş xanım bizi izləyir. Və məni biraz, ümumiyyətlə, mən kövrək insanım, kövrəldən anlar yaşayıram. Çünki atanın ən böyük arzusu olub ki, evladı saz ifaçısı olsun, amma buna baxmayaraq dünyasını dəyişib Xan kişi bəy, Allah ona rəhmət eləsin. Özü bildiyim qədər çox xeyirxax insan olub, savab işlər görüb, əməli salih, imanı kamil olan insanlardan olub, amma ki, nə etmək olar ki, alın yazısıdır. Və bugün onun anası dedi ki, mən oğluma atasının arzusunu reallaşdırmaq üçün və onun həvəsi olduğu üçün saz ifaçısı istədim olsun və gətirdim Anar müəllimin yanına. Bugün bizim proqramımızdadır Vidadi. Buyur, sabahın xeyir olsun. Bu gözəl balamız, bu gözəl bu. Vidadi xan kişi oğlu. Gəl bura görün Vidadi. Bir salamlayaq səhər-səhər efir vasitəsilə sənin doğmalarını, əmini. Əmin adı nədir? Anar. Anar? Hə, özü səni çox sevir. Baxıram ki, belə sənlə çox maraqlanır, çox narahatdır. Allah bu cür əmilərə can sağlığı versin. Allah dünyasını dəyişən atava rəhmət eləsin. Və bugün atavın arzusudur ki, sən bu cür belə saz ifaçısı olasan. Onun ruhu indi şaddır. Sən də ki, gələcəkdə nə etməlisən? Salamayın. İfa etməlisən, gözəl. Olsun canım. Gəl, gəl bax burada, gözəl ifanı səhər-səhər bizə təqdim elə. Buyur. Səni görən divanədir, bilirəm səndən ötəri. Göz yaşında dağ daşı, dəlirəm səndən ötəri. Uydurmadım daha nələr, tükənirdi bahanələr. Qonşunuzda axşam səhər, gəlirəm səndən ötəri. İbrahiməm, için, ağlayıram, gedir köçüm. Ölmürəm yaşamaq üçün, ölürəm səndən ötəri, ölürəm səndən ötəri. İbrahim, İbrahim İlyas da. Çox sağ ol, mənim balam. Allah sənə can sağ ol versin. Uğurların bol olsun. Həmişə bax, əsas odur ki, işi sevdin, peşəni sevdin, uğurların bol olacaq. Müəllimlə də həmişə bərabər onun o dərsləri vaxtı-vaxtında gedirsən. Hə? Hələ yenisən. Üç ayda da gedirsən, səhv etmirəmsə. Olsun. Buyur əyləş, Vidadi, buyur əyləş. Bir alqışlar Vidadiyə. Gözəl ifaydı. Allah, uğurlarınız bol olsun və növbəti ifamız sizdən olacaq. Buyur. Gözəl saz ifaçımız. Samettin. Samettin'in ifasını işte səhər-səhər görək necə ifa edəcək. Anar müəllim də belə fəxrlə baxır tələbələrinə. Samett də gözəl saz ifasçısıdır. Artıq illərdir gəlir. Artıq bitirmək üzrədir. Hə, nə gözəl. Artıq bitirmək üzrədir. Lap yaxşı.
əzizlərimiz, reklamlarımızın vaxtı, zamanıdır. Odur ki, bizim sponsorumuz Andromed Tibb Mərkəzinə təşəkkür edirəm. Səhətinizdə hər hansı bir problem varsa, baş ağrıdır, halsızlıqdır, androloji problemin varsa, Andromed Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Ən müasir cihazlar vasitəsilə dəqiq diaqnoz, müalicə və müayinə etmək mümkündür. Ekranda nömrələri görürsünüz, elə bu andan etibarən zəng vura bilərsiniz, bütün nömrələr aktivdir və hansı həkimə lazımdırsa həkimlərimiz yönəldəcəklər. Bütün həkimlərə can sağlığı, uğurlar arzu edirəm. Digər təşəkkürüm isə, hörmətli tamaşaçılarımız, evimizdə istəyirik ki, yumşaq mebel dəstlərimiz olsun və müasir dizaynda. Odur ki, ekranda nömrəni görürsünüz, zəng vura bilərsiniz və sifariş edə bilərsiniz. Təşəkkürlərim bitdiyindisə, reklama keçirik, daha sonra buradayım. Nigar müəllimə, sizə təşəkkür edirəm. Bu gözəl incə rəqsi hazırladığınıza görə sənə də minnətdarlığımı bildirirəm ki, onu belə kompozisiya hazırlayıb burada bugün. Çox bəyəndim. Çox sağ olun. Çox gözəl. Necə oldu bu yarandı səndə? Necə düşündün?
Mən çoxdan istəyirdim ki, nəsə bir qavalın da rəqsim var, bir dənə instrumentin nəsə rəqsi olsa. Sonra fikirləşdim ki, incəli rəqsi var, bəlkə müəllimə səhinlə nə rəqs quraq, dedi, yaxşı quraraq, belə də gözəl rəqs quruldu. Gözəl alın. Nigar müəlliməni də salamlayıram, təşəkkür edirəm sənə də qızım. Çox sağ ol, bu gözəl kompozisiyanı yaratdın səhər-səhər, zövq aldıq. Minnətdaram sizə. Hə, bayaqdan bizi izləyənlər, SMS yazanlara təşəkkür edirəm, Nigar müəlliməyə də təşəkkür edirəm. Hə? Hə, əyləşmişsin, əyləş, lap yaxşı. Hə, əzizlərimiz, istəyirdim ki, bir şeir deyək, nə deyirsiniz? Bayaqdan görürəm ki, tamaşaçılarımız da yazırlar və... Xurama xanım, çox üzr istəyirəm. Deməli, bizi hal-hazırda qürbəti ilə izləyirəm. Gəl bura, gəl bura. Hə. Və yaşadığım elə Kiyev şəhərdə, bizim orada dəyərli dostlarım var, dəyərli qardaşlarımız var, hamısını salamlayıram. Və indi ifa etdiyim, edəcəyim musiqinin həyatı rəqsi mənə istəyirlər. Və sizin də şeir sovqatınızı elə onlara ayırmaq elə göndərək. Çox gözəl, olar. Gözəl bir şeir söyləyeyim, aha. Bağlıdır. Hə, əzizlərimiz, səhər-səhər deyirəm, bir gözəl şeir eşidək. Və elə sizin də müşahidənizlə. Həyatı verirsən, qarmoni ver.
Amalia, buyur, eyler. Bu güzel günde mən istedim ki, bizim tamaşaçılarımızdan da hoş sözler yazıblar. Bir onları seslendirim. Lənkərandan tamaşaçımız yazıb salamlayıram, zəhmət olmasa mümkünsə. Dilgəmi havasını dinləyərdik. Xahiş edirəm, Xuraman xanım, Cəmil Aslan oğludur. Sizi izləyirik, sevə-sevə. Sabahınız xeyir olsun. Gümüş xanım yazıb salamlayıram. Ona can sağlığı, uğurlar arz edirəm. Bizim dəyərlimizin anasıdır. Vidadənin maması yazıb bizə. Sabahınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Hər birinizə uğurlar arzu edirəm. Çox sağ olun. Çox gözəl bir proqram hazırlamışsınız. Sizi sevirik. Təşəkkür edirəm. Sizi çox sevirəm. Qonaqlarınızı salamlayıram. Təşəkkür. Minnətdaram. SMS-lərinizi yazın. Ara sıra səsləndirəcəm. Rüstəm bizi izləyir. Ağcabədinin taxta körpüsündən bizi izləyirlər və hər birinizə də uğurlar arzu edirlər. Təşəkkür edirəm. Növbəti ifamızı ki İfanı kim edəcək? Buyursun, gəlsin, səsləndirsin gözəl ifasını. Hə. Əlbəttə ki, deyə bilərsən, şeir də dinlən. Buyur. Hə. Necə oldu sən? Qoy bir mikrofon hazırlayaq. Hə. Bax, mən üçün nə maraqlıdır? Sən necə oldu ki, müəlliminə müraciət etdin? Sizdə də varmı qohumlardan, doğmalardan? Bəli, özümün sevgisi ilə anar müəllimin yanına gəldim və sazı öyrəndim. Özümü xoşladığıma görə anar müəllimin yanında öyrənirəm indi. Yaxınlarınızdan da varmı saz ifaçısı yoxsa? Var. Belə qohumlarımızda da var. Deməli, genindən gəlir də. Olsun. Onda sərsərsənin səsini eşidək, bir gözəl musiqini eşidək. Və bizim də izləyicilərimiz, bax, bugünkü gündə proqramımızda istedadlı ballarımızı tanıyır. Həm özümüz tanıyırıq, həm də tanıdırıq. İlahi, belə də gözəl olarmı? Şimdi gələn çıçanı nə gözəl çəkib. Üz-üzə, göz-gözə seyirəmişik. Nə mən göz çəkirəm, nə gözəl əl çəkir. Güney gözüm, gözəllişdə birdəsən. Bu güllüşdə bir mən olan bir də sən, gül üstündə arıya bax bir də sən, gör gülün nazını nə gözəl çəkir. Gəl salma Məmmədik gözündən gözəl, gözüm gözümü görüb gözündən gözəl, mən ölmüş neyniyim ki gözündən gözəl, nə bir könül duyur nə gözəl çəkir, nə bir könül duyur nə gözəl çəkir, Məmməd İlqar. Təşəkkür edirəm, çox sağ olun. İndi hiss olunur ki, yenisiniz, amma gələcəkdə gözəl ifalar səsləndirəcəksiniz. Buyur, Nihat, sənin də ifanı eşidək. Səhər-səhər, buyur.
Gerçekten çok sağ ol, çok güzel. Raya balamız, sazı özünden büyük. Hə, Raya, gel görüm güzel balamız. Gel biraz seni, seher seher. Hə, gel görüm boyuna çatır, gözəlim, gel bura. Raya, qabağa dur biraz. Gel bura, Raya. Hı-hı, gel, gel bura. Sən ki, sazı kökülürsən, yoxsa? Hə, ne inirsən? Hə, o niyə takırsan ki? Gel. Ay, maşallah. Gel görək. Biraz da yaxın dur mikrofona. Aha. Hə, başla. Ay, Zəmixan, yaman kövrək olmuşam. Səhər-səhər mehd edər xətrimə. Bezişmişəm suların da səsindən. Səməllişdə şehd edər xətrimə. Neçə dəfə alovlanıb sönmüşəm. Uzalıqdan qocalığa elmişəm. Qəlbi kövrək bir uşağa dönmüşəm. Ehd edər, bit edər xətrimə. Bəhmanam olmuşam qurca bir səs. Daha heç bir şeyə qalmam həvəs. Səbir gətirərsə yanımda bir kəs. Züht edər, təhd edər xətrimə. Züht edər, təhd edər xətrimə. Bəhman vətən oğlu. İlişməsin, yıxılmasın. Hə, indi kim ifa edəcək? Gözəl balam, Nüsrət. Nüsrət, gəl. Yanıq şiram ifa edəcək. Əyləş, yıxılarsın, hə. Gəl, Nüsrət. Qoşma, qoşma burada. Hə, indi isə Nüsrətin ifasını işidəcəyik və görək Nüsrət nə ifa edəcək. Hə, əzizlərimiz, proqramımız şənbə günüdür. Özünüz də bilirsiniz ki, efirimiz canlıdır və bugün də istedadlı insanlarımızı dəvət etmişik. Onların gözəl ifalarını eşidirik, musiqilərini, daha sonra rəqslərimiz var. Birazdan çox gözəl, çox sevdiyim bir rəqs olacaq ki, onu ümumiyyətlə mən həmişə sevirəm, Sarı Gəlin rəqsi. O da ki, izləməkdə davam edin. Biz isə bizim dəyərli qonaqlarımızın, istedadlı balarımızı həm tanıyaq, həm də sizli bizli tanıyaq. Şahmar zülfün bən nəzərdən daldala. Çinlə gərdənində həmal eylər, astiqab altında omaq camalını, aləm üstünə həmal eylər. Fərhad şirin sevdi yetim yaxşı yar, təbib sənsən gəl yaramı yaxşı yar. Yaxşı yara qismət olmur yaxşı yar, həm sözdən mətləb qana, həm əmal eylər. Ələs gərdər bağdan yaxşı can ana, mərd deyil kəz baxmaz yaxşı can ana. Yaxşı cana yetişsə yaxşı canana, həm günü xoş keçər, həm əmal eylər. Həm günü xoş keçər, həm əmal eylər. Aşıq Ələsgər.
arzu edirəm, minnətdaram, çox sağ ol və Səməd ifası ilə davam edirik. Hə, Səməd, buyur. Gözəl ifamızı təqdim edək. Xurama xanım, mən çox özür istəyirəm. Bizim bu gözəl tələbələrlə, hansı ki bir mədəniyyət ocağı var Sumqayıt şəhərində, orada öyrəndiyimiz bu saz sənətinin sirlərini. Deməli, Nəriman Nərimanovada Sumqayıt şəhər mədəniyyət mərkəzi var və oranın bütün kollektivini salamlayıram və başda bizim dostumuz Samir müəllim olmaqla direktor. İnşallah bu tələbələri də uğurlar arzu edirəm, Allah yollarını açıq eləsin. Amin. Sizlər də çox sağ olun ki, bu şərəti yaradırsınız. Təşəkkür edirəm, çox sağ ol. İndi isə reklamlarımızla proqramımızı davam edirik. Əzizlərimiz, əziz izləyəcəyimiz proqramımız Andromed Tibb Mərkəzinin sponsorluğu ilə baxırsınız. Səhətinizdə problem varsa Andromed Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Ekranda nömrələri görürsünüz və hər hansı bir probleminiz varsa ən müasir cihazlar vasitəsilə dəqiq diaqnoz, müalicə və müayinə etmək mümkündür. İndi isə reklama keçirik, daha sonra buradayıq. Diqqətiniz bizdə olsun.
sağ olun, çok sağ olun. Bu güzel rəqsə görə mən Nigar müəlliməyə sağ ol deyirəm. Qızım, sən də çox sağ ol ki, bugün səhər-səhər bizim proqramımızda bu güzel rəqsi ifa etdin. Buyur, biz salamlayaq sizin müəlliməninizə. Hər kəsə salam. Mənim adım Əliyeva Aysel, 12 yaşım var. Həyat rəqs qrupunun üzvüyəm. 5 ildir rəqsə gedirəm. Balacalıqdan anama təşəkkür edirəm ki, Nigar müəllimənin yanında mən rəqsə davam etdirib. Çox gözəl canım, təşəkkür edirəm. Uğurların bol olsun. Sənə də, sənin valideyninə də, Nigar müəllimə də həmişə bax belə gözəl rəqsləri ifa etməyinə görə təşəkkür edirəm. Çox sağ ol, minnətdarım. Səni yola salaq və çox sağ ol deyirəm. Hə, uşaqlar, bugün sizinlə bu şənbə günündə gözəl bir proqramımızda bərabər olduq, tanıdıq. İstedadlılarsınız hamınız. Sizə yalnız və yalnız uğurlar arzu edirəm. Uğurlarınız bol olsun və hər zaman maraqlı, gözəl proqramlarda iştirak edəsiniz. Raya da sazı elə bərk-bərk qucaqlayıb. Qorxmayış ki, müəllimdən almayacaq. Hə? Maşallah, Allah hər birini qorusun. Anar müəllim, buyurun, fikirlərinizi alaq bugünkü proqram. Mən də təşəkkür edirəm dəvətə görə. Bu verilişdə ərsəyə keçən çox hörmətli İlham müəllim, Ramız müəllim, Tərzəcü xanım, sizə təşəkkür edirəm, səs operatorları, hər birinizə təşəkkür edirəm, sizə dəvətə görə çox sağ olun. Bugün həqiqətən mən çox həyəcanlıydım. Bəlkə mən deyərdim ki, məsələn, bugünə qədər çıxış etdiyim efirlərdə və yaxud başqa yerlərdə bu qədər, bugünkü qədər həyəcan olmamışdım. O da yəqin ki, tələbələrə görə idi. Yəni, dediniz, birdən tələbələrə nəsə problem olar, ona görə həyəcanlandınız, yoxsa? Bəli, biraz ona, yəni, məsuliyyətdir bu. Yəqin ki, nəsə də səhv varsa, Allah qoysa, üzrü sayarsınız bu günləri. Yəni, ilk efirlərdir, ilk uğurlarıdır. Cahit qardaşı, sizə təşəkkür edirəm, çox sağ olasınız. Verilişiniz hər zaman belə baxımlı olsun. Çox sağ ol, Anar. Əlbəttə ki, o ilk addımlarını atırlar. Vidadi səhv etmirəmizə 3 aydır gedir də, hə? Hə, 3 ayda artıq musiqi təhsili alır. Təbii ki, yavaş-yavaş o əlim deyir, saza öyrəşəcək, simə öyrəşəcək. Hə, Vidadi? İnşallah. Əlbəttə ki, əsas odur ki, o işi sevsinlər, sevdəndə hər şey gözəl olacaq. Əsas odur. Sevin və Anar müəllimlə də mütəmadi olaq dərslərinizə həmişə gedin, ifalar edin. Bax, bugün qızlarımız daha çox müraciət edirlər, yoxsa oğlanlar. Baxıram ki, 6 oğlanın bir qız var. Maraqlıdır. Bu, düzdür. Elə, məsələn, yaş kateqorilərdə var. Ancaq bizdə bugünkü gündə, bəli, həm o birisi isminin uşaqları da var, onları da salamlayırıq buradan. Deməli, oğlanlar daha çox bizə təşkil edir bugünkü gündə. Ancaq təbii ki, qız barlarımız da bu günləri bu sənətə meyil göstərir. Bilirsiniz, əsas mən belə başa düşürəm ki, kiçik yaşlarında uşağı evdən düzgün istiqamət etmək lazımdır ki, uşağın və marağı haradır. Bu gözəl baralar hamısı... Uşağın istedadı varsa da təbii ki, musiqi lazımdır. Bax, bu uşaqların hamısının istedadı var. Yəni, bunlar düz gəlbər aşıqlı sənətinə və mən düşünürəm ki, Allah ömür versə, Allahın izni ilə gələcəkdə bunların hər biri Respublikamıza sahib çəkən bir sənətkar olacaqlar. Mən bunu inşallah ki, əminəm. Ancaq, birisi Zuxurama xanım, gərək ki, zəhmət çəkək. Bəli. Zəhmət çəkilməyən yerdə uğur olmaz. Bəzən də o şiir əzbərləməkdə, qəzəl əzbərləməkdə ümumiyyətlə çətinlik çəkirlər, istər söz ustadları, şairlər var ki, hansı ki, bugün gözəl şeirlər yazır, bəzən dilə yatmır. Onlar çətinlik çəkirlər. Uşaqlar. Bilirsiniz, o xalqın dili var da, yüngül şeylər el var. El dilindən, hə? Bəli. Ancaq biz bu günləri, məsələn, həm Bəhmən Vətənoğuldan, həm Süzayət Kəlbəzərdən, həm Allah rəhmət eləsin bütün dünyasını dəyişmək var. Zənimxan Yaqubdan dedi. Zənimxan Yaqubdan, Ələsgər babamızdan və bugün, məsələn, elə mənim daimdə şahidim Nadir Məlim Azayoğlu, İbrahim Məlim İlyaslı. İbrahim İlyaslıdan dedi, bəli. Bugünkü gündə üzdə olan və çox hörmətli şairlər, onların da şeirlərini bəhrələnirik, öyrənirik. İnşallah düşünürəm ki, yaxşı olar. İnşallah. İnşallah. Əsas odur ki, işinizi sevin və müəlliminizlə hər zaman o gözəl dərslərinizi vaxtı-vaxtına gedin ki, öyrənin. Amma biz necə də o sazı necə əllərində tuturlar, necə o sazı olan sevgini mən burada gördüm. Bilirəm ki, bunlar gələcəkdə uğurlu saz ifaçıları olacaq ki, hansı ki, bugün o el aşıqları var ki, deyiləri məclisin həmişə el aşığı ilə açırlar gözəl mahnılarla. Və bu uşaqlarımız da gələcəkdə bax o cür istedadlı balalarımızdan olacaq. Vidadi, sənə mikrofonu ötürək, gəl. Bax, buyur. Neçə sinifdə oxuyursan orta məktəbdən? 6-cı sinif. Necə oxuyursan? Dərsləri necə oxuyursan? Yaxşı. Yaxşı oxuyursan? Dərs əlaçsan? Yox, elə də 4-5, hə? Bəs böyüyəndə arzun nədir? Kim olmaq istəyirsən? Aşıq.
Aşıq, bugün Azərbaycanın hansı aşıqlarını tanıyırsan? Aşıq Əli. Aşıq Anar Məllim. Aşıq Mübariz var, tanıyırsan onu? Xeyr. Hə, çox gözəl. Keçək digər bizim ifaçılarımıza. Siz mikrofonu ötürək, aha buyur. Neçə sinifdə oxuyursan orta məktəbdə? 7. 7-də? Dərslərini necəsən? Yaxşıdır. Yaxşı. Sənin arzun nədir? Həkim olmaq. Həkim? Nə həkimi? Uşaq həkimi? İmumi zərə. Hə, imumi zərə. Ay, maşallah, arzularına çatasan. Çox maraqlı. Sizin arzunuz nədir? Mən deyirsən, muzikant olmaq, yəni muzika ilə, yəni saz. Azərbaycan dilində deyək, musiqi ilə. Yəni, tək, tək saz yox, mən başqa musiqi alətlərinlə də məşğulam. Yəni, tək saz yox, məsələn, evdə qarmonum var, gitarım var. Hamısından ifa edirsən. Hamısından, yəni, universal. Hamı xanım, bizim çox hörmətli dostumuz var, gözəl sənəkar Abbasxan müəllim. Elə buradan salamlayırıq. Həm də gitara çalır, ifa edir. Həm də gitara yox. Gözəl, maşallah. Abbasxan müəllim yanına gedir, bəli, Səməd. İndi hansını daha yaxşı ifa edirsən? Qarmonu, tarı, sazı? İndi hələ ki, ən çox sazdan bilgim var. Ən çox. İndi ən çox sazdan yəni məşğul. Amma həyəcanın da vardı, onu da deyim. Bəli, bəli. İlk dəfə də efirdəsən, yoxsa? Bəli, bəli. Hə, ötürək digər bizim bala... Hə, buyurun. Nihat ötür. Nihat? Ömər danışdın sən? Hə, Ömər danış, hə. Mən 7-ci sinifdə oxuyuram, 20 nömrəli məktəbdə oxuyuram. Burada başdan orda müəllimə olmaqla bütün müəllimələrimi salamlayıram. Sən arzun nədir? Mənim də polis olmaq istəyirəm. Aa, gözəl, vətənimizin keşiyində duran igidlərimizdən. Buyur, ötürək, Nihat. Aha. Mən də Sumqalı Şəhər Təbiət Elmləri Tamali Gimnaziyanın 7-ci sinifində oxuyuram. Həmçinin mən də müəllimlərimə, şagirdlərə, başda direktor olmaq olanlara da salam göndərirəm. Və böyüyəndə arzum odur ki, həkim, nevropatoloq olmaq istəyirəm. Həkim? Revmatoloq? Nevropatoloq. Nevropatoloq, nə gözəl, çox sözəl. Allah arzuva çatdırsan. Bizim Raya balamız. Raya balamız, kim olmaq istəyirsən, gözəlim? Mən müəllimə olmaq istəyirəm. Müəllimə? Saz müəlliməsi yoxsa? Saz. Saz müəlliməsi. Aa, nə gözəl arzun var. Demək ki, böyüyəndə saz ifaçısı olmaq istəyirsən ki, tələbələrin olsun, hə? Nə gözəl. Olsun. Gözəl bizim balamıza ötürək mikrofonu. Zəhmət olmasa, Amalya buyur mikrofonu. Hə. Amalya balamız da 5 ildir də, hə? Rəqsə gedirsən. 3 ildir rəqsə gedirsən. 72 məktəbə gedirəm, aktrisa olmaq istəyirəm. Aktrisa? Ay, oxşayarsan, elə səndən aktrisa olar. Çünki o kompozisiyanı görürəm ki, necə obraza girdin. Bir anlıq başqa bir qız oldun, sonra döndün başqa bir gözəl bir qız. İstedadlı balamızsan, əlbəttə ki, sənə də uğurlar arzu edirəm. Hər kəsə uğurlarınız bol olsun. Gələcəkdə hansı peşənin sahibi olursunuz olun, o peşəni sevin. İnanın, sevsəniz uğurlarınız bol olacaq. Yox, sevməsən, bəzən olur ki, valideynlərin təqidi ilə deyirlər ki, mən istəyirəm, mənim qızım, məsələn, musiqiçi olsun, muğam ifaçısı olsun, rəssam olsun, həkim olsun. Əgər onu valideyn təqidindənsə, heç vaxt orada uğur əldə etmək olmur. Yox, özünü sevirsənsə, onda uğurların bol olur. Odur ki, sənə də mən uğurlar arzu edirəm. Özə bu yaxınlarda müsabiqələrdə də baxdım ki, hər bir müsabiqə iştirak edir və birinci yerin qalibi idi. Çox sağ olun. Amaliyyə balamız və mən də baxıb fəxr edirəm ki, bizim gənclərimiz aktivdirlər, fəaldırlar hər bir sahədə. Bugün idman sahəsində də uğurlar var, yeniyetmələrimizin uğurunu görürəm. Rəsm sərgilərinə baxıram, iştirak edirlər, əsərləri, şah əsərləri olur, muğamlarımızı ifa edirlər. Yəni, hər sahədə bizim gənclərimiz istedadlıdır. Ona görə də mən hər birinə uğurlar arzu edirəm. Sizə də uğurlar arzu edirəm. Müəllim, təşəkkür edirəm. Nigar müəllimiyə, Həyat Rəqs qrupunun rəhbəri Nigar müəllimiyə təşəkkür edirəm ki, bugün gözəl rəqslərimizlə proqramımıza daha da rəng qatdınız. Əzizlərimiz, şənbə günündə hər birinizə xoş istirahət arzu edirəm. Həmişə evinizdə ruzi bərəkət olsun. Ən əsası canınız sağlam olsun deyərək sizdən bugünlük ayrılıram və anarın ifası ilə hələlik deyirəm. Hə, Anar, gözəl ifamızla, indi bayaqdan müəlliminiz sizə baxır, dinləyir, indi siz müəlliminizin ifasını dinləyin. Səhər-səhər görək Anar müəllim nəyi ifa edəcək. Buyur Anar müəllim, ifanızı eşidək.